Salam değerli şagirdler. Bugünkü mövzumuz Microsoft Access proqramla tanışlıq, cədvəl yaratmaq mövzusudur. Microsoft Access müxtəlif növ informasiyanı toplamağa və sistemləşdirməyə, verilmiş şərtlərə əsasən obyektlərin axtarışı və sıralanmasını təşkil etməyə, verilənlərin daxil edilməsi üçün formalar tərtib etməyə və hesabatlar yaratmağa imkan verir. Access nizamlanmış verilənləri saxlamaq üçün xüsusi proqram məhsuludur. Access cədvəllərdə milyonlarla yazı saxlamağa və onları sürətlə emal etməyə imkan verir. Access onlarca istifadəçinin verilənlər bazası ilə eyni zamanda işləməsinə imkan verir. Proqramı aktiv hala gətirdikdə İlk açılan təsvir bu cürdür.